Bu video oyun pandemiya dövrümü üçündü və 8 bitli saqanın qəhrəmanı ABŞ-ın yoluxucu xəstəliklər üzrə mütəxəssisi Dr. Anthony Fauci-dir. Oyunda 79 yaşlı koronavirus üzrə işçi qrupunun üzvü yeni qalaktikanın mühafizi olaraq təsvir edilib. O, X-Men, Superman kimi kiberprank qəhrəmanıdır. Onun gözlərindən lazerlər çıxır. Fauci'nin intiqamında oyunçular sağlamlıq və sosial məsafə vərdişləri əldə edərək virusları məhv edir. Bu oyun New Yorklu Alex Patterson'ın icadıdır. Oyun zamanı ekranın yuxarısından işarələr düşür. Yaxşı olanlar əl yumaq, antiseptik, solo meditasiya kimi şeylərdir. Oyunda daha çox həyat qazanmaq üçün bunları ələ keçirirsiniz. Daha sonra vurmalı olduğunuz bir şeylər var. Bunlara kluba, stadionlara gedən izdiham kimi şeylər daxildir. Oyun virusa qalib gəl adlı bir online ianə kampaniyasının bir hissəsidir. Patterson və onun bombaya qalib gəl adlı startapı New York Şəhər Səhiyyə və Xəstəxanalar Təşkilatı vasitəsilə yerli dövlət xəstəxanalarına dəstək olmaq üçün 25 min dollar toplayacağına ümid edir. Hər zaman bir startap sahibkarı olaraq, hər hansı vəziyyəti yaxşılaşdırmağa çalışmaq üçün hər şeyin müsbət tərəfini axtarırsınız. Fauci'nin intiqamı oyunu virusun adına uyğun olaraq 19 səviyyədən ibarətdir. Yaxında baş tutacaq onlayn yarışmada ən yaxşı oyuncuya Oculus Quest hədiyə olunacaq. Patterson oyunun katarsis effektinin olduğunu deyib. Siz klaviaturadakı düymələri basaraq qoxusunu ala və toxuna bilmədiyimiz, ona görə hamımızın qapalı vəziyyətdə qaldığı koronavirusu partlada bilirsiniz. Bu, günümüzün düşmənindən intiqam almağın yollarından biridir.